Mən Günel Musayeva, 4-cü yüksəliş müsabiqəsinin qalibiyəm. Hal-hazırda Azərbaycan Respublikası Dövlət Neft Fondunda baş investisiya təhlilçisi olaraq fəaliyyət göstərirəm. Sizcə qalib gəlmək üçün yaxşı təhsil lazımdır, yoxsa zəngin təcrübə? Hamı deyirdi, nəyəsə hazırlaşmaq mı lazımdır, necə özümüzü savad baxımından, bilik baxımından nələrəsə, xüsusi quizlərə və s. hazırlamalıyıq. Ancaq mən orada gördüyüm o oldu ki, əksinə orada təcrübə idi bizə kömək edən. Sizin illər boyunca qazandığınız bilik, bacarıq, xüsusiyyətlər, şəxsiyyətiniz özü elə kifayət olur ki, siz orada qalib gələ biləsiniz. Əgər müsabiqədə bir daha iştirak etmək imkanınız olsaydı, nəyi fərqli edərdiniz? Mən düşünürəm ki, orada qalib gəlmək üçün elə özünüz olmalısınız, təbii versiyanız olmalıdır. Ona görə də nəyisə dəyişdirməyə çalışırsınızsa, demək ki, təbiidən uzaqlaşacaqsınız, təbiilik olmayacaq və bütün bunlarda təbii olduğu müddətcə siz müəyyən mənada uğura nail ola bilirsiniz. Bizim son final yarışımızda özümüzün formalaşdırdığımız bir sloqanımız, bir belə deyim, cümlə var idi ki, əyləndim, öyrəndim, yüksəldim. Məncə, bütün yarış boyunca bizim yaşadığımız təcrübəni, yaşadığımız anları ən gözəl ifadə edən cümlə elə məhz bu idi. Proses boyunca həm insan hədsiz dərəcədə çox əylənir, kifayət qədər keyfiyyətli dostluqlar, əlaqələr qazanır, özünlə əlaqəli bir çox şeyi, eyni zamanda prosesi, gedişatı, bilik və bacarıqlarını yeniləyərək nələrisə öyrənir. Eyni zamanda düşünürəm ki, sonrasında da bütün bu prosesin özündən zövq alaraq yüksəlmiş olur.